Bütün müsəlmanlar yaxşı olsun. Dostlar, axırıncı dəfə haçan Allaha dua eləmisiniz? Belə bir sual. 73 nəfərsiz. Ən son nə vaxt Allaha dua elədiniz? Nə vaxt əlinizi açdınız? Əsas da azan vaxtlarında edilən dualar gerçəkləşir. Bunu bilin. Müsəlman adamsınız. Çiməndə heç qüsül alırsınız. Mən məsələn alıram. Amma əminəm ki, bu 78 nəfərin içində onun 18 nəfəri əli şeyində mənə baxır, qalanları belə baxır. Qalanları belə baxır. Onu demək istəyirəm ki, boş verin hər şeyi. Allaha, dinə, imana qayıdın. Şeylə, müsəlman olmasanız belə istəyir, hər kəsin bir dua etmə